Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Milletvekili Fazil Mustafa'ya karşı sui qəsd cəhdinin təşkilatçı ve iştirakçılarından 4 nəfərin adı məlum olub. Uxazın elde ettiği məlumata göre sui qəsdin təşkilatçısı Azər Kamranoğlu Sərcanovdur. Səlyan rayonundan anadan olub. O 1976-cı ildə Səlyan rayonunda anadan olub. 1993-2002-ci illərdə Qum şəhərində yaşamaqla orada təhsil alıb, təhsil aldığı müddətdə İran İslam Respublikasının xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb olunub. Azərbaycana qayıtdıqdan sonra İran İslam Respublikasının xüsusi xidmət orqanlarının maliyyə dəstəyi ilə xeyriyyəçilik adı altında ölkədə biznes fəaliyyəti qurub. Sonraki müddət ərzində dəfələrlə İran İslam Respublikasına səfərlər edib. İran İslam Respublikasının xüsusi xidmət orqanlarından aldığı sifariş əsasında məlum cinayətin törədilməsinin maliyyə və təşkilatı işlərini təmin edib. Hadisə zamanı deputata atəş açan Şirinov Səbuhu Vəliyyəddin oğlu olub. O 1986-cı ildə Ağdam rayonunda anadan olub. Əvvəllər dəfələrlə İran İslam Respublikasına səfər edib. Orada olduğu müddətdə İran İslam Respublikasının xüsusi xidmət orqanları ilə əməkdaşlığa cəlb olunub və döyüş hazırlığı keçib. Azər Sərcanovdan aldığı təlimat əsasında məlum cinayəti icra edib. Dəstənin digər üzvləri Əskərov Elşad Tofiq oğlu 1983-cü ildə Bakı şəhərində anadan olub. Əvvəllər dəfələrlə İran İslam Respublikasına səfər edib. Məlum cinayətin törədilməsinin təşkilində Azər Sərcanova köməklik göstərib. Əliyarov Emin Rafiq oğlu 1970-ci ildə Bakı şəhərində anadan olub. Əvvəllər dəfələrlə İran İslam Respublikasına səfər edib. Məlum cinayətin törədilməsinin təşkilində Azər Sərcanova köməklik göstərib.